Bu ilin ilk ay tutulmasını Azərbaycanın şimal-qərb bölgəsində izləmək mümkün olub. Səhər saat 07:40 radələrindən başlayaraq ilin ilk ay tutulması Zaqatalada müşahidə olunub. Proses saat 08:10 radələrinə qədər davam edib. Təbiət hadisəsini mərkəzi sakit okean, Amerika, Afrika və Avropa ölkələrində tam olaraq izləmək mümkün olub. Qeyd edək ki, növbəti qismən ay tutulması isə iyulun 17-sində qeydə alınacaq. Tutulma hadisəsi isə təxminən bir saat çəkmişdir və dediyim kimi və bu hadisənin insanlar üçün heç bir təhlükəsi yoxdur. Növbəti belə bir ay tutulması bu il üçün iyul ayının 17-sində, yəni 16-sından 17-sinə keçən gecə saat Bakı vaxtı ilə 00:03 dəqiqədə baş verəcəkdir. Bu qismən ay tutulmasıdır və bunu Azərbaycanda gecə saatlarında baş verdiyinə görə Azərbaycanda tam müşahidə etmək mümkün olacaqdır.